Martın ən şanslı bürcləri kimlərdir? Mart ayında planetlərin düzülüşünə görə bəzi bürclər digərlərindən daha çox şans və bolluq enerjisi alır. Sənin uğur mövzusuna marağını nəzərə alaraq ən güclü şans sıralanmasını verdim. Martın ən şanslı bürcləri: Balıq. Bu ay sözün həqiqi mənasında parlayır. Pul, fürsət və dəstək enerjisi yüksəkdir. Yeni gəlir qapısı açılanlar çox olacaq. Qoç. Yeni başlanğıclar üçün gözəl qızıl dövr. Risk edən qoçlar martda qazanan tərəf olacaq. Xüsusilə ayın ikinci yarısı. Ox atan şans planeti onları dəstəkləyir. Gözlənilməz uğur, səfər və ya pul xəbərləri mümkündür. Dolça, gözlənilməz təklif və ya pul imkanları var. Danışıqlar və müqavilələr uğurlu gedir. Şir diqqət mərkəzindədir. Nüfuz və imkanlar artır. Xüsusilə iş və tanınma mövzusunda. Xüsusi qeyd.